Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli rayonunda və Şuşa şəhərində səfərdə olublar. Prezident İlham Əliyev, Əhməd Bəyli Füzuli Şuşa zəfər yolunda aparılan son tamamlanma işləri ilə tanış oldu. Dövlət başçısının sərəncamı ilə təsdiq edilmiş işğaldan azad edilən ərazilərin yenidən qurulması və bərpası layihəsi çərçivəsində zəfər yolunun tikintisi başa çatmaq üzrədir. 2-3 hərəkət zolaqlı yolun uzunluğu 101 km. Artıq yolun 92 km hissəsinə asfalt beton örtüyü salınıb. Digər hissələrdə isə işlər davam etdirilir. Yolda körpülər və yeraltı keçidlər inşa edilib. Ali Başkomandanın rəhbərliyi altında Müzəffər ordumuzun ölkəmizin mədəniyyət mərkəzi elan edilən Şuşa şəhərini mənfur düşməndən azad edərkən, istifadə etdikləri cığır yolun əbədiləşdirilməsi məqsədi ilə tikilən Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolu dövlət başçısı tərəfindən Zəfər yolu adlandırılıb. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Hava Limanında görülən işlərlə tanış olmaq üçün bura gəldilər. Füzuli rayonunda Prezident İlham Əliyevin tapşırığı ilə belə bir qısa müddətdə bu cür ən müasir standartlara cavab verən Beynəlxalq Hava Limanının inşasının həyata keçirilməsi sözün əsl mənasında misli görünməmiş hadisədir və bu bir daha Azərbaycan Prezidentinin mənfur düşməndən azad olunmuş torpaqlarımızda böyük yenidən qurmaq və tikinti işlərinin aparılması barədə fikirlərinin bariz nümunəsidir. Füzuli Beynəlxalq Hava Limanı müasir səviyyədə inşa olunur. Bagaj konveyerlərinin qeydiyyat və digər sistemlərin işə salınması nəzərə alınmaqla sentyabr ayının sonuna qədər sərnişin terminalının istismara verilməsi işləri tam başa çatdırılacaq. Hava limanında uzunluğu 3000 metr, eni 60 metr ölçüdə uçuş enməz olağı istismara verilib. Aeroport istənilən tip hava gəmisini qəbul etmə imkan verəcək. Burada perron da inşa edilib. Avtomatlaşdırılmış sistemlərlə təchiz olunan hava hərəkətini idarə etmə qülləsinin tikintisi başa çatdırılıb. Bunun sayəsində Füzuli Hava Limanına ICAO və IATA standartlarına müvafiq qaydada uçuşların başlanması mümkün olacaq. Sərnişinlərin rahatlığının təmini məqsədi ilə terminalın qarşısında 150 avtomobil üçün nəzərdə tutulmuş dayanacaq inşa edilib. Bundan başqa, Füzuli Beynəlxalq Hava Limanına giriş üçün yolun tikintisi, həmçinin hava limanı ərazisində yaşıllaşdırma işləri aparılır.